Dağçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun oğlu 1988-ci il təvəllüdlü Seymur Talıbovun 2003-cü ildə, yəni 15 yaşında Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər ixtisasına qəbul olması haqqında yayılmış məlumatlar bir mənalı qarşılanmayıb. Talıbovun bu yaşda universitetə qeyri-qanuni yolla imtahan vermədən qəbul olduğu iddia edilir. Bildirilir ki, həmin vaxt buna keçmiş tələbə qəbulu üzrə Dövlət Komissiyası şərait yaradıb. Eyni zamanda bu məsələ müğənnidirə Ayxanın da eyni fakültəyə 204-cü ildə qəbul olmasını gündəmə gətirib. Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlarxanlarzadə bildirib ki, qəbul qaydalarına əsasən tam orta təhsili başa vurmaq haqqında dövlət nümunəli sənəd, yəni attestat almış şəxslər ali təhsil müəssisələrinə qəbul olmaq hüququna malikdirlər. Attestat alan və 15 yaşı olan şəxslərin qəbul imtahanlarında iştiraki qaydalara zidd deyil. Hər il qəbul kampaniyasında belə abiturientlərə rast gəlmək mümkündür. Talıbov Seymour Vasifoğlu da müvafiq qaydalara uyğun olaraq 2003-cü ildə tələbə qəbulu üzrə Dövlət Komissiyasının keçirdiyi test imtahanında iştirak edərək ödənişli əsaslarla Bakı Dövlət Universitetinin beynəlxalq hüquq ixtisasına qəbul olub. Həmin il keçid balı 419 bal olub. Dövlət İmtahan Mərkəzi rəsmisi Rəyyə Ayxan ilə bağlı iddialara isə belə cavab verib: "İddia doğru deyil. Rəyyə ilə bağlı məsələni ali məktəbin özündən dəqiqləşdirə bilərsiniz. Çünki kimsə universitetə köçürmə yolu ilə də qəbul ola bilər."